Dostlar, mən Fəriqə, YouTube kanalıma xoş gəlmişsiniz. Bu videoda sizə Məkkə ilə Bilgə son dövrlərdə baxdığımız seriallardan danışacaq. Əgər siz də bu seriallara baxmışsınızsa, komment yazsanız çox sevinərik. İlk danışacağımız serial You serialdır. Hansı ki, bu serial, dedim ki, çox qəribə bir serialdır. You serialı konkret olaraq bir roman əsasına çəkilmiş serialdır. Hansı ki, romanın müəllifi də Caroline Kepnes adında bir qadındır. Caroline özü 1976-cı ildin noyabr ayında dünyaya gəlib, Massachusetts ştatında dünyaya gəlib. Atası əslən yəhudidir. Maraqlıdır ki, onunla müsahibə əsasında bir dəfə soruşanda o demişdi ki, mən bu romanı həyatımın ən qaranlıq dövründə yazmışdım. Hansı ki, atam hər şeydən rəhmətə getdiyi bir dövr idi. Maraqlıdır görürsən, hər kəsin, yəni belə deməyim də xəstəlik hər kəsin başına gələ biləcəyi bir hadisədir. Daha ağır nə yaşasaydı, nə yaza bilərdi, orası mənim üçün çox maraqlıdır. Bir neçə romanın müəllifidir. You-dan əlavə olaraq, daha doğrusu You-nun ardı olaraq Hidden Bodies adlı da bir dənə romanı var, başqa romanlar da var. Amma onun məhz bu iki romanı konkret olaraq ekranlaşdırılıb. Mövzu olaraq budur ki, bizim Joe Goldberg, yəni ikinci sezonda aslında dəyişilir adı, amma Joe Goldberg adında bir... Yenidən qayıdır. Yenidən Joe adına qayıdır. Ən axırda qayıdır, hə. Joe adlı bir obrazımız var, hansı ki bu Joe bir kitab mağazasında çalışır və kitablara xüsusi sevgisi var. Uşaqlar bir qədər problemli olub, anası tərəfindən sevilməyib deməyim, amma bir qədər qəribədir. İkinci sezonda daha aydın göstərilir axı başına nələrin gəldi. Sevilməmək yox, biraz problemli bir ailədə doğulmağı bəxti gətirməyib. Kiçik yaşlarından kitablara həvəs olub. Daha doğrusu, biri elə bil onun bir himayəsinə götürüb və o kitab mağazası bəlkə də elə o himayəsinə götürdüyü adam tərəfindən qalıb və orada çalışır. Düzdür, kitab belə demdə mağazasını görmək, ora çox maraqlı idi və çox belə ruh adamı xoş gəldi. Bu işte mövzu etibarilə baxmışsınızsa, yəni adam bir qədər bir psixoloji thriller janrına da yeri gəlmişkən onu da deyim. Joe kitab mağazasında çalışır, kitablara xüsusi sevgisi var. Deməli, elə olur ki, bir gün, günəli bir gündə Gvinevra Beck adında bir qız gəlir həmin bu kitab mağazasında və bunların arasında bir növ bir-birlərinə qarşı bir... Belə deyək də, cazibə yaranır və elə olur ki, ünsiyyətləri, münasibətləri yaranmağa başlayır və bu müəyyən dövrdən sonra artıq belə deyək də, irəliləməyə və onlar bir-birlərini yaxından tanımağa başlayırlar. Məsələ burasındadır ki, Gvinevra Beckin həyatı da, Gvinevra özü universitet tələbəsidir. Yazıcı olmaq arzusundadır. Yazıcı, şairi olmaq arzusundadır. Qəribə bir, bəlkə də deyərdim ki, həyatda özünü tapmayan biriniz obrazı deyə. Məncə də. Yəni, bir insan, orada belə bir məqam var idi ki, deməli, Gvinevra Beck özünü çox fərqli yəni ətrafındakı insanları çox başqa cür təqdim eləyir. Özünün ona çox əziyyət olduğu halda çox lüks evdə yaşayır. Yəni, ona lüks evdə yaşayır. Hansı ki, onun kirayəsini ödəmək onun üçün çox bahadır. Amma yenə də o evdən imtina etmək istəmir. Min bir əziyyətlə məhz o evdə yaşamağa çalışır. Ətrafındakı insanlara özünü olmadığı kimi təqdim eləyir. Yəni, bir insan özünü başqası niyə görə? Yəni, ya olduğun kimi görə, ya göründüyün kimi ol. Həqiqətən də o Cəlaləddin Rumi'nin sözündə çox haqq var. Yəni, bir insan niyə özünü... Yəni, mən bu həqiqətən o şey fikirləşmişdim ki, bu insan özünü tapmayıb və özünü tamamilə başqa cür göstərir. O, əlbəttə ki, istənilən halda Joe ilə olan münasibətlərində də özünü göstərir. Çünki hələ o birisi münasibəti bitməmiş, Joe ilə konkret olaraq yaxınlaşmağa başlayır, onlar mesajlaşmağa başlayırlar. Amma Joe-nun da inanılmaz həddə o, belə deyək də, araşdırmağı, okey, başa düşürəm, bugün internet dünyasıdır, müəyyən məlumatlar var ki, hətta check-inimizdən tut da, nə bilim, harada neynədiyimizi paylaşırıq və bu, bəlkə də bir növ, belə deyək də, qorxuludur müəyyən məqamlar üçün. Amma bu, dünən onu fikirləşirdim ki, Caroline gərək bunu yazmazdı, bunu roman olaraq. Okey, yazılıbsa da bu ekranlaşdırılmazdı. Çünki inanılmaz dərəcədə adamın narahatçılıq verən bir belə deyək də, serial idi. Mən əsəblərim birinci sezonda ümumiyyətlə çox pis gərilmişdi. Birinci sezon New York'da olur, ikinci sezon LA'də, yəni Los Angeles'da olur. İkinci sezon ümumiyyətlə dəli soğudu, hansı ki... İkinci sezonda da bizim Joe-muz özünü tamamilə yeni bir obraz, yeni daha doğrusu şəxsiyyət kimi təqdim eləməyə çalışır və bir növ belə deyək də, yeni bir həyata başlamaq istəyir və Will adında birisi olur. Və Will kimi yeni bir həyata başlayır, hansı ki, amma orada da başqa bir qızdan tanış olur. O qız da ümumiyyətlə, yəni Joe-dan beş bətər birisi olur. Mənim şəxsən maraqlı olan bir məqam bilsən nə demək ki, orada...
birinci sezonda Jon'un qonşuluğunda olan balaca bir oğlan var idi. Hansı ki, birinə Paris'i deyərdim ki, özünü görürdü həmin o obrazda. Həddən ziyadə çox mərhəmət duyğusu var idi. Həddən ziyadə çox maraqlanırdı. Yəni, əlindən gəldiyi qədər ki, oğlan da kitablara həvəsi var idi və kitablar gətirirdi. Maraqlı burasıdır ki, həmin mərhəmət duyğusu olan insan öz aşıq olduğu qıza qarşı bu qədər dəlisovcasına hərəkət eləyir. Orada da mən deyərdim, onun mərhəmət duyğusu başqa cür idi. Məsələn, ətrafında olan həmin o rəfiqələrinin ona qarşı səmimi olmadığını düşünürdü. Bəlkə də ona görə onları ondan uzaqlaşdırmağa çalışırdı. Lakin onu da uzaqlaşdırmaq istədiyi bir yöntəm, yol təbii ki, yanlış bir yol idi. Amma onun özünə görə doğru bir yol idi. Birinci sezonu 2018-ci ildə yayımlanıb, ikinci sezonu isə 2019-cu ilin dekabrında. Mən isə bu serial ikinci sezonu yanvarda baxıb bitirdim. Birinci sezonun ilk seriyası hədsiz çox bəyəndiyim serial oldu. Yəni, ilk başlayanda tam olaraq da çəkdi məni serial özünə. Çünki Jon'un Ben Badgley'nin rolu oynadığı, yəni yeri gəlmişkən çox bəyəndiyim aktyorlardan biridir. O zaman sustu siması. Siması, hə, çox standart deyil deyərdim. Yəni, digər o standart üzlər kimi görsənmir. Qeyri-adi bir siması var, qeyri-adi bir baxışı var. Deməzdim, mükəmməl aktyordur, yəni rolunu dəhşətli, hər bir rolunu dəhşətli dərəcədə gözləyir. Yox, bunu deməzdim, bəlkə hələ çox var onun o, necə deyim, digər aktyorların səviyyəsinə gəlməsinə. Amma ki, ümumilikdə bəyəndiyim bir aktyorlardan biridir, hansı ki, lap-lap gənclik, yeniyetməlik dövrlərindən bəlkə xatırlayarsınız, Gossip Girl serialından. Düz də o serialın fanatı olmamışam, o qədər də izləməmişam, amma sonluğunu bilirəm ki, orada da orada hansı obrazı idi, yadımdan çıxdı adı. Deyəsən, Dan obrazında çıxış eləyirdi. Belə normal adam idi orada, mən bilim qədərli. Yox, orada da sonluqda məhz Gossip Girl'un, burada spoiler vermiş olacağım, məhz Gossip Girl'un Dan'in olduğu bilinir. Ümid eləyirəm ki, adını, obrazın adını düz deyirəm. Dan'in olduğu bilinir, amma orada başqa cür bir manyak çıxır. Yəni, hamının başa düşdüyü, hamının yəni, sonradan onu bağışladığı, yəni, çox balaca bir yəni, yalan kimi qəbul eləyir. Zamanla isə artıq You serialında biz onun başqa bir simasını, daha böyük bir manyak olduğunu görürük. Sözüm, birinci manyakdır. Hə, birinci seriyası da çox çəkdi məni. Jon'un məsələn o apardığı analiz, sonra qıza qarşı olan, Becca qarşı olan o maraqlı sevgisi, yanaşması, öz qəlbinin qırılmamağı üçün Becca araşdırması ki, mən görüm sən kimsən, sonra mənə qarşı başqa bir hərəkətin olmayacaqmı? Ya, bu kimi şeyləri əslində çox maraqlı gəldi. Amma o sezonun sonlarına yaxın bir qədər mövzu etibarilə o qədər də çəkmədi. Niyə görə? Çünki sadə yeniyetmə, yəni dövrümüzdə baş verə biləcək bir hadisəni ekranlaşdırılmışdılar. Bəlkə də yəni, deyə bilərsiniz ki, niyə görə sadə gəlir? Çünki həqiqətən belə bir şeylər var, var. Üzündən bədbəxtliklər baş verir. Kimsə düzdür, kimi güdməyi, izləməyi. Öldürmək həddi yəni, normal deyildi, hətta real deyil. Bəlkə də real ola bilər. Çünki dövrümüz elə bir dövrdür ki, internet dövrüdür, texnika dövrüdür. Yəni, bu kimi hadisələrlə insanlar izlənə bilər, soram. İstənilir, daha əlbəttə. Yəni, istənilən halda bir-bir, yəni, o maraq dairəsi, kimsə kimisə maraq dairəsindədirsə, izlənirsə də. Amma məsələn, bu həddə gəlməyi anormallıqdır. Bu insan, və qeyri-real, mənə görə əlbəttə ki, qeyri-realdır. Və amma reallıq var. Yəni, real belə hadisələr də baş verir təbii ki. Məsələn, bir məqamı yaxşı idi ki, qarşımıza çıxmasa da məncə olur. Ha, bir məqamı, məsələn, belə haradasa o yazışının belə deyək də, təxayyülünü haradasa real adam belə hesab edir ki, o baxımdan ki, biz həmişə söhbət edirik, bugün bəstəkarlar, yazışçılar, rəssamlar nə yarada bilərlər o gözəlliyi baxımdan gördükləri, o bir dəfə bir bəstəkarla söhbət eləmişdi, pəncərəni açırsan, divar, yəni boz binalar görürsən də, haradadır o ruh, haradadır o, yəni insanın, haradan ilham alsınlar yəni. Düzdür, yəni indiki dövrdə insanın özünü qorumağı bir
növ hardasa o ruhunun mənəviyyatını qorumağı çətindir. Mümkünsüz deyil, əlbəttə ki. Biri var ki, o ötən əsrdə bütün o xüsusilə də Fransada, Parisdə o bütün cereyanların olduğu insanların ruhunun tamamilə o incəsənət ruhu olmasının nəticəsində yaranan əsərlər. Bir də var ki, həqiqətən də pəncərəni açanda görürsən ki, uzun hündür binalar və boz binalarda orada hansısa bir yəni insanlar gördüklərini yazmış olurlar. O baxımdan hə, roman realdır. Yəni hardasa haqq verirəm ki, okey, bu gördüklərini yazmışsan, amma yenə də mən bunun ekranlaşdırılmasına bir o qədər razı, yəni olmasaydı daha yaxşı. Amma baxdın, yəni. Əlbəttə ki, seriallarımın serial listim Məkkə sayəsində hazır olur. Hələ də mən Məkkənin o baxdığı qədər seriallara baxmamışam. Bir qədər istəyirəm. Mən izləyim. Bu iki serial baxdığımız iki serialları artıq bitirmişəm. Və yenilərini başlayıb. Hə, yenilərini de... dediyim. Yelizaveta Velikaya Rus tarixindən bəhs edən seriala başlamışam. Hələ ki bir söz deyə bilmərəm. Yəni sadəcə fikir olsun deyə bunu da dedim. Yəni baxmaq istəsəniz serial axtarsınızsa baxa bilərsiniz. Mən daha çox filmə həvəs gəlirəm. Baxdım qardım pis amma Məkkəni də yəni baxdığı xüsusilə bilirəm ki o biləcək ki mən hansılar bəyəncə maraq dairəmdə olacaq. Ona görə xüsusilə bilirəm ki onun seçimlərinə qulaq asaraq baxıram. Əslində baxmasanız deyə bilmərəm ki çox şey itirərsiniz amma baxmaq o baxımdan maraqlı olar ki yəni baxmasanız da olar. Yəni əgər belə manyak bir mövzu pərəstişkarısınızsa yəni baxa bilərsiniz məncə. Yeri gəlmişkən deyim ki, əgər Onedio'nun bəzi videoları var ki, mən izləyirəm, hansı ki orada xarici aktyorlar gəlmişdi. Onlardan baş rol aktyor, baş rol Hamilton Bəcdə orada gəlmişdi. Orada düzdür, bir də bir şey qeyd edirəm, türklərin çox qəribə ingilis dili aksenti var imiş. İlahi, dəhşət. Bilmirəm, həmin videoya baxmışsınızsa yox, aşağıda linki yerləşdirəm, istəsəz gedib baxarsa, yəni həmin seriala baxmışsınızsa. Vay, necə dəhşətli aksentlə danışırdı oğlan. Aktorun özü də əslində belə qeyri-adi bir həqiqətən cavablar da vermir sıradan. Yəni mən bunu bu obrazına görə canlandırmışam. Yəni orada çox məntiqli formada orada sual verir ki, yəni siz belə edərdinizmi yoxsa etməzdinizmi? Yəni orada çox məntiqli formada cavab verir ki, mən aktyoram və orada nə yazılıbsa, yəni onu mühakimə etmədən, obrazı mühakimə etmədən orada yazılanı canlandırmağa çalışmışam və yəni xüsusi bir cavab mən görmədim. Amma istəsəz maraqlıdırsa gedib baxa bilərsiniz həmin o videoya da. Yəni ümumi olaraq deyim ki, qeyri-adi idi, maraqlı idi, bugünümüzə əhatə eləyir. Əgər maraq dairənizdəsə baxa bilərsiniz. Son olaraq bu serialı hələ serialı daha doğrusu sonlandırmamış ikinci sezonu haqqında deyim ki, birinci sezonundan daha çox ikinci sezonunu mən bəyəndim. Çünki birinci sezonu aydın olan bir sujet xətti idi sanki. İkinci, üçüncü seriyadan artıq sonluğunu təxmin eləmək olurdu. Amma spoiler vermədən deyəcəm ki, ikinci sezonu haqqında həqiqətən seriya irəlilədikcə yəni müxtəlif fikirlər yaranacaq. Amma sonluqda isə çox cüzi bir necə deyim, düşüncə ilə tapa bilərsiniz ki, serialın sonluğunda nə baş verər. Məsələn, ikinci sezonda hətta birinci sezondan daha yaxşı aktyorlar var idi, deyərdim. Çünki birinci sezonda sanki Penn Badgley-dən başqa ətrafında olan digər aktyorlar sanki ikinci dərəcəli və yəni sıradan bir aktyorlar idi. Sadəcə orada rolunu mənə görə deyirəm, şəxsi fikrimdir ki, rolunu çox gözəl canlandıran təkcə Penn Badgley idi. İkinci sezonda isə məsələn Elizabeth Lail özü back rolunu oynayan, onu o qədər də çox sevmədim o aktrisanı. Bir aktrisa kimi düzdür, gözəl qızdı, standart Amerikan gözəlliyi olan sarışın bir xanımdı, lakin aktrisa kimi yox. Amma ikinci sezonda isə artıq orada həm simalar qəribə idi, love obrazı məsələn. Love obrazını çox bəyəndim, Victoria Pedretti. Çox qəribə obrazı idi, həm obraz olaraq da aktor. O da qəribə idi, Penn Badgley də qəribə obrazdı. Hər ikisi bir-birini tamamlayırdı. Bir çox tamamladılar sonunda, hə, çox qəşək tamamladılar. Və bir də ikinci sezonun sonunda artıq üçüncü sezonun da xəbərini orada bir balaca da olsa ipucu kimi verdilər. Daha doğrusu, məsələn, axırıncı məqamdır. İnsan inanır ki, daha doğrusu inanmaq istəyirsən ki, okey də, Will
Will'dı ya Joe'du, hər kimdirsə. Hani normal həyata başlayıb, normal insan kimi yaşamağa başlayıb. Bir de orada o Dostoyevski'dən də sözlər var idi. Adam fikirləşir ki, əgər cinayət və cəzanı oxumusuzsa, orada yəni çox maraqlı haqq verməyə bir növ çalışırdı. Rejissor ki, ki yəni aktyora, yəni həmin aktör, obraza haqq verməyə çalışırdı. Nəinki deyərdim ki, Joe'ya və ya Will'a, elə Love'ın özünə də hardasa haqq verməyə çalışırlar ki, bunların bu cür hərəkəti hardasa haqlıdır. Düzdür, əlbəttə ki, düzgün deyil. İstənilən halda haqlıdır deyil. Yəni, bir insanın başqasının həyatına son verməsi. Əgər real belə geniş yanaşsaq, heç eftinaziyanın belə insanın öz iradəsinin özünün həyatına son verməsi belə müəyyən ölkələrdə razı, belə deyək də, qəbul olunmamışkən, birinin başqasının həyatına bu qədər canicəsinə son verməyə çalışması, bu qədər soyuqqanlılıqla. Hə, o başqa və bir də ki, bəzi kadrlar var idi. Məsəl üçün, çox qeyri-real çəkilmişdi. Onun o balaca bir necə deyim, hə, hücrəsinin olması, heç kimin xəbəri yoxdur, ora istədiyi hər şeyi daşıyır, aparır, hər cür ləvazimatları var, amma heç kim ondan şübhələnmir ki, yəni bu nə ilə məşğuldur, yəni nə edir, düzdür, sonluqda indi şübhələnirlər. İkinci, ona görə deyirəm ki, ikinci sezonu birinci sezondan reallığa bir qədər daha yaxın idi və orada olan aktyorların adını xüsusi vurgulamaq istəyirəm. Victoria ilə Penny dedim və orada Candace obraza gəlir ki, həqiqətən o da belə dəlisov bir obrazıydı. Embry Childer və bir də ki, James Scully. Bu iki obrazı da xüsusi bəyəndim, aktyorları da doğrusu. Yəni, You serialı haqqında məncə bu qədər kifayətdir, amma, hətta çox danışdıq. Amma çox xahiş edirəm, məni bir qədər yaşı az olan, yəni daha doğrusu bizi bir qədər yaşı az olan izləyicilər var. Həddən ziyadə deyərdim ki, orada yəni, bu cür yəni, bir insanın həyatına son verməyə çalışmaq kimi, yəni trailer, psixoloji trailer janrında olduğu üçün bir qədər 18 yaşından yuxarı olanlar baxsa çox daha məqsədə uyğun olar deyə düşünürəm. Çünki müəyyən məqamda indi biz belə deyək də, baxdığımız zaman bunun real olmadığını, real olmuş olsa belə bunun normal olmadığını. Çünki elə bir dövrdür ki, uşaqların və yaxud da ki, yeni etməyək dövrü insanlar özlərini haradasa müəyyən bir obraz axtarmağa çalışırlar. Bu real olur, çox vaxt qeyri-real olur. O axtarış içərisində olur da. Ona görə çox xahiş edirəm ki, 18 yaşından yuxarı baxsanız çox daha mələ gər ki, məntiqə uyğun olmuş olar. Hər halda ki, məhkəmə də vurguladığı kimi 2021-ci ildə biz həmin bu serialı, Dəlisov serialı, mən inanmıram ki, bax 2020-nin dekabrında məncə. Yox, 2021-in. Mən elə bilirəm. 21-in neçəsində? Əvvəlində bilirəm. Yəni ya sonunda, çünki 2019-un dekabrında, 2019-un dekabrında çıxdı ikinci sezon. O baxımdan dedim, yəqin 2020 olar dekabr. Hər halda 3-cü sezona geç tez gələcək. Bıraq dairənizdədirsə, yəni elin bu cür sonlarında, yəni indidən rahat 2 sezonu izləyin. 3-cü sezon. Harda fantastikaya, harda trillerə marağı olan janrında yazılmamışdı fantastik olduğu. Dram, melodram, psixoloji triller, triller yazılmışdı, amma orada həqiqətən şey, yəni fantastikada var idi ki, çünki bayaq vurğuladığım məqamlara görə. Hər halda marağınız varsa baxa bilərsiniz. İkinci danışmaq istədiyimiz, hansı ki mən hələ həmin o serialı tam bitirməmişəm. Məki əlbəttə ki bitirib, mən ikinci sezonu bitirmişəm. Peaky Blinders adlanır. Həmin bu Peaky Blinders əslində olmuş hadisələr əsasında hazırlanıb. Bəlkə də çoxlarınız artıq baxmışsınız. O tarixə marağınız varsa əslində baxmaq maraqlı gəlir. Özü deyərdim ki, hər bir seriyası konkret bir film kimi çəkilib. Yəni, mən o baxımdan zövq alaraq baxıram. Görüntüsü çox möhtəşəmdir. Mövzu bundan ibarətdir ki, Birinci Dünya müharibəsi bitir və İngiltərədə, Birmingham'da bir, belə deyək də, 20-ci əsrin əvvəlləri dəstə var. Hansı ki, o dəstə dövlətə tabi olmaq istəmir. Əslində, mənə gəlir ki, İkinci Dünya müharibəsindən sonra da müəyyən dövlətlərdə olmuşdu. Sovet dövrünün özündə də var idi. Əlbəttə ki. O Diversanta baxmışsınızsa, Rus serialı var. Diversantdır, sonra Likvidasiyadır, Ştrafbatdır. O kimi seriallarla... Bizdə mamanın marağı var. O kimi seriallara. Ruslarla çox maraqlı seriallar var ki, axırı dəfə mama birdən də seriala baxdı, Ruslarla bağlı. Qız kəşfiyyatçılardı, o da çox maraqlı idi. Həddən ziyadə maraqlı idi. Yəni, əgər maraq dairənizdə varsa Rus serialları, orada da çox maraqlı məqamlar olur. Çünki o tipli müharibə ilə bağlı seriallar əgər marağınızdasa, həmin Rus seriallarında baxa bilərsiniz. Amma bu serial da çox maraqlı idi. Mövzu bundan ibarətdir ki, bayaqlarda qeyd elədiyim kimi, dövlətə tabi olmaq istəməyən bir qrup var. Və eyni zamanda birinci sezonda var idi ki,
Kommunistlər var. Hansı kommunistlər ki, da eyni zamanda belə bir qruplar da. Bakı yəni, dövlətə heç cür tabi olmaq istəmirlər, sən dediyin kimi. Fikir ayrılıqları olan bir qruplardır. Hələ ki, dövlət tam formalaşmağa çalışmaq istəyir. O, Churchill'in dövründə onlar hakimiyyəti bərqərar etməyə çalışdılar, hardasa qayda qanunları bərqərar etməyə çalışdılar, çünki ölkə hələ müharibədən təzə çıxıb, hələ inkişaf yolunu tutmağa çalışırlar və bizim Peaky Blinders adlı bir qrupumuz var. Tarixdə belə bir qrup olub, bildiyim qədərilə və real hadisələrdir. Hardasa əlbəttə indi senariləşdirilib, dəyişdirilib, müəyyən müdaxilə olur, buna söz yox, amma ümumi olaraq real hadisələr əsasında çəkilib və çox bəyənirəm həqiqətən. Hər nə qədər mən gec-gec baxsam da, çox xüsusilə baxıram, çünki tarix o ruhu çox gözəldir, o dövrü çox gözəl əhatə ediblər, görüntüsü mühtəşəmdir, soundtrackləri inanılmazdır. Özdə bir məqam var idi, o Great Gatsby filminə baxmışsınızsa, orada Jack Brighton Love is Blindness mahnısı gedir bir məqamda o Arthur, Tommy Shelby ilə Grayson səhnəsində çox xoşum gəlir. Ümumiyyəndə yəni, soundtrackləri çox mühtəşəmdir. Soundtrackləri həqiqətən çox gözəldir. Nick Cave, White Stripes, onların onsuz özəməksiz səsləri çox gözəldir. Çox. Bizdə niyə görə Spotify yoxdur bizim ölkədə? Bunun haqqında kimsə bilirsə çox xahiş edirəm yazsın. Çünki hər dəfə hansısa bir filmə baxıram və onun soundtracklərini dostumuz olmur çox vaxt. Və bu o qədər əsəbləşdirir ki, məni biz niyə görə onlara qulaq asa bilmirik? Ya da müəyyən albomlar olur ki, hansı ki ifaçılar da onları da dinləmək istəyirsən, Spotify bizim ölkədə olmadığı üçün biz onları dinləyə bilmirik. Çox xahiş edirəm bunun haqqında kimsə bilirsə yazsa çox sevinirəm. Səbəbini bilimdə niyə görə bizdə yoxdur? Amma ümumiyyə olaraq Peaky Blinders-a qayıtsaq, baş rolda Cillian Murphy çox möhtəşəm aktyordu. Cillian Murphy-ni mən ilk dəfə olaraq, əgər o filmə də baxmamışsa, baxmanızı tövsiyə edirəm, Antropoid filmi var. Bəlkə o mütləq formada bax. Çox maraqlı, İkinci Dünya müharibəsinə xüsusi bir marağım var mənim. Müharibəsinə deyəndə bir qədər qəribə səsləndi, amma müharibə filmlərinə. Nəzərə alsaq ki, biz də həmin dövrün uşaqlarıyıq da müharibə, yəni bizim də ölkəmizdə o hadisələr çox da uzaq keçmişdə deyil. Və o onların təsiri altında hardasa böyümüşü və İkinci Dünya müharibəsi bizim, ümumiyyətlə, indiki yaşayan nəslin də hardasa əlaqəsi var o İkinci Dünya müharibəsinə. Çox maraqlı aslında filmlərdir. Antropoid filmi də İlk dəfə olaraq o, mən həmin filmdə görmüşdüm Cillian Murphy-ni, 6 dənə paraşütçünün tarixdə real olan hadisələr əsasında çəkilib, onların bir növ mübarizəsindən bəhs olunur. Çox möhtəşəm idi ki, mən orada Fifty Shades of Grey-dəki oğlan var idi. Adı nə idi, ilahi? Jamie Dornan. Jamie Dornanı görmüşdüm və ilk dəfə olaraq mən onun, yəni həmin filmdən fərqli bir obrazda gördüyüm üçün də çox sevinmişdim. Yoxsa həmin aktyora sanki ancaq və ancaq o Fifty Shades of Grey-dəki obrazı yaraşdırmış kimi gəldi, amma həqiqətən də düzdür, yaraşıqlıdır, özünə məxsus aurası var. Həqiqətən yaraşıqlı adlandırdığımız o kriteriyalara cavab verən obrazdır. Amma yəni onu fərqli bir obrazda görmək də məni çox sevindirmişdi ki, onun öz karyerası adına da aslında gözəl bir addım idi. Hər halda Cillian Murphy-nin də çox qəribə üz quruluşu var, çox özünə məxsus üz quruluşu var. Özü əslində ilk dəfə olaraq hardasa səhnəyə müğənni kimi başlayıb, daha sonradan teatra gedib və filmlərə, qısa filmlərə çəkilməyə başlayıb. Karyerasının hər nə qədər 43 yaşında, bildiyim qədərilə 43 yaşındadırsa, 43 yaşında olmalıdır. Yəni karyerasının kifayət qədər həyatında müəyyən bir... Bu serialdan məncə yüksəldi karyerasında. Hə, müəyyən o... Həqiqətən, çünki obrazı canlandırmağı möhtəşəmdir sadəcə. Yəni, başqa söz deyə bilmirəm. Bütün deyərdim ki, mən iki sezona baxmışam və bütün iki sezon əslində o Cillian Murphy-nin, yəni bizim o Tommy Shelby-nin sanki bir aurasında, onun cazibəsində hər şey baş verir və hər kəsdə həm baş obrazdır, həm də ki, o düşünən beyinlidir də, o dəstənin deyək, hər kəs ona istənilən halda qeyri-şəxsiz tabi olur. Yəni, çox qəribə cazibəsi var. Həm aktyorun özünə məxsus cazibəsi var. Seriala da qeyri-şərtsiz, yəni baxmağa, necə deyim, məcbur eləyir özünə ki, yəni baxın bu seriala. Çox maraqlıdır. Ablu havası möhtəşəmdir serialın sadəcə. Yəni, həmin dövrdə yaşamış olmasaq da, bilməsək də o dövrün o hadisələrini, o dövrün görüntüsünü, seriala baxanda elə fikirləşirsən ki, həmin dövrün içindəsən sadəcə. İstəyir kostyumlar və yaxud da qrim, soram, saç üslubları, geyimləri. Qızların xüsusilə maraqlı nə deyən baxmış. Hər şey, yəni, hər şey məncə o qədər uyğun seçilir ki,
həmin dövrü, belə... həmin dövrü çox möhtəşəm göstəriblər sadəcə. O keçid dövrü var idi, hansı ki qadınların geyimlərinin hələ tam oturuşmağa çalışması. Hə. Hansı ki biz indi məsələn o tendensiyaların, o trendlərin bizim müasir dövrə uyğunlaşmasını görürük kəsimlərdə, paltarların kəsimləri. Və bir də maraqlı nədir bu serialda bəyəndi? Məsələn, hər sezonun sonluğunda, hər sezon 6 seriyadan ibarətdir. Hər sezonun sonunda wow, serial hələ təzə başlayır ki, cümləsini yəni işlədirdi mənə, işlətdirirdi daha doğrusu. Həqiqətən sezonun sonunda o birisi sezonu artıq çox-çox böyük maraqla gözləməyə başlayırsan. Bütün sezonları danışmaq fikrim yoxdur, sadəcə spoilersiz deyəcəm ki, mənim bütün sezonları çox bəyəndim, amma içində ən çox aşiq olduğum, yəni deyərdim hətta, sezon 4-cü sezonu idi. Çox mükəmməl sezondur. İlk başlayanda qəribə başlayır, yəni bütün adamı depressiyaya salır, niyə belə oldu deməyəcəm nə baş verdiyini. Çünki fərqə baxmış olsaydı, bəlkə rahat danışardım, yəni fərqə də baxmayıb, ona görə baxmayanlara haqsızlıq eləmək istəmirəm. 4-cü sezonu başlığında, yəni çox belə bədbax hadisə deyərdim baş verir. İnsanı depressiyaya salır ki, bundan sonra necə davam eləyəcək artıq bu seriya? Sanki bir qanadı, bir qolu yox olmuş kimi. Lakin irəlilədikcə həqiqətən çox möhtəşəm serial olur. Orada 4-cü sezonda gələn obrazlardan biri, çox sevdiyim aktyorlardan biri Adrian Brody obrazıdır. Hə, 4-cü sezonda gəlir. Mənim hədsiz çox bəyəndiyim aktyorlardan biridir. Qısa olaraq bir balaca xatirəni danışım o aktyorla bağlı. Yəqin ki, Pianist filminə çoxunuz baxmısınız. Bu, bizim musiqi məktəbində oxuduğumuz dövrlərdə, yəni olmazsa olmaz bir film idi. Hər yeni gələn nəsil özündən sonrakı nəsilə bu serialı, serial filmi mütləq tövsiyə eləyirdi. Yəni, sən hələ bu filmə baxmamısan, Pianist filminə baxmamısan. Yəni, Adrian Brody aktyoru oradan çox sevdiyim aktyordur. Bir də bu seriala gəlişində nəyini çox sevdim? Orada yaratdığı obrazdan bu serialda yaratdığı obraz tamam fərqlidir, onu başa düşürəm. Amma bunu fərqli şəkildə də təqdim eləməsi hər bir aktyorda məncə alınmır. Çünki bir aktyorun öz dəsti xətti, öz necə deyim, duruşu, özünü aparmaq yolu var. Obrazı canlandırmaq üsulu. Obrazı baxanda yəni, həmin dəqiqə deyirsən ki, bu həmin aktyordur. Yəni, fikrimcə, aktyorların da bu barədə dəsti xətti var. Lakin Adrian Brody, məsələn, o dəsti xətti, o çərçivəni sındıra bilmişdi. Mənə görə belə aktyorlardandır ki, yəni, obrazdan obraza girəndə özünü dəyişir sanki. Tamam başqa bir insan, başqa bir aktyor kimi davranır. Yəni, bu çox sevdiyim bir özəlliyidir. Bu serialda da eyni ilə çox gözəl canlandırıb. 4-cü sezonda Got serialından tanıdığımız Baelish obrazında çəkilən Aidan Gillen obrazıydı. Bu obraz bir qədər çox da sevdiyim obraz olmadı. Çünki elə Got'dan da yəni, mənfi obrazı yaratmışdı deyə o qədər də sevməmişdi bu aktyoru. Yəni, sən aktyoru. Az sevmirdin. Amma burada da siz biraz belə öz girişdə obrazı tamam başqa cür tanıtmışdılar. Çox acımasız, heç kimə yazığı gəlməyən, yəni vəhşi bir qəbilənin deməyim də, vəhşi bir dəstənin başçısı olaraq tanıtdırmışdılar. Amma burada elə göstərdilər ki, sevgi onu tamamilə əritdi, yəni başqa bir obraza çevirdi. Məncə, həmin dövrü üçün sevgini xüsusilə qabağa çəkmək düzgün deyildi. Sevgi hər zaman önəmlidir. Bilmirəm. Mən həmin sezona baxmamışam, bilmirəm. Fikir bildirməyəm, çox da bağışlamayək ki. Bilmirəm. Orada məsəl üçün təzə tanıtdıranda Aberama Gold obrazı adında gəldi seriala ki, o vəhşi bir dəstənin başçısıdır. Çox belə acımasız dəstədir. Heç kimə yazıqları gəlmir. Qəribə insanlardır. Amma ki, o sezon irəlilədikcə Aberama Gold'dan əsər əlamət qalmadı sanki. Sadəcə sevgi dolu bir pişiyə çevrildi. Sevmədim yəni mən bu obrazı bu qədər sevmədim. Heç sevmədim. Amma ki, yəni əvvəldə qeyd elədiyim kimi
Adrian Brody çox mükəmməl oynayırdı. Yeri gəlmişkən Adrian Brody-nin bir detachment filmi var. Əgər baxmamışsınızsa həmin filmə də daha doğrusu baxın. Orada da çox başqa və çox təsirli filmdir. O qədər baxmamışam, mütləq qeyd edeyim. Çox, yəni mütləq dəyər tövsiyə edirəm ki, baxın. Son olaraq deyim ki, yəni mütləq baxılası seriallardan biridir Peaky Blinders serialı. Yəni siz baxmısınız, sizin düşüncələriniz nələrdir? Kommentlərdə yazsanız çox sevinərəm. Bu videoda bu qədər. Növbəti videolarda görüşərik. Hələlik.